Şuşa artıq beynəlxalq tədbirlərə ev sahibliyi edir. Mədəniyyət paytaxtında münaqişədən sonraki humanitar gündəliyin inkişafı, mədəni mühitin canlandırılması yolu ilə davamlı inkişaf mövzusunda beynəlxalq konferans keçirilir. Əməkdaşımız Ceyhun Səbahəddinoğlu hazırda Şuşadan canlı bağlantıda da o konferansın ikinci günü haqqında son məlumatları çatdıracaq. Salam Ceyhun, buyurun, eşidirik sizi. Salam Aydın. Aydın, mən bugün sizi Şuşada keçirilən beynəlxalq konferansdan salamlayıram. Bugün artıq münaqişədən sonra humanitar gündəliyin inkişafı mövzusunda keçirilən beynəlxalq konferansın ikinci yekun günüdür. Bugün də artıq bir sıra mövzular müzakirə olunur. Dünəndən etibarən artıq bir sıra mövzular müzakirə olunur. Bugünün əsas mövzularından biri isə mədəniyyət naminə sülh proqramına daxil olan mövzulardır ki, bu mövzular əsasən İşğal altında olan ərazilərimizdə 30 il boyunca abidələrimizin dağıdılmasıdır ki, burada hazırda 40 nəfərdən çox xarici nümayəndəliklər iştirak edilir. Onların diqqətinə bir daha çatdırılır ki, işğal dövründə Azərbaycanın abidələri məhv edilib və ya qismən yararsız hala salınıb. Onlara bu barədə kifayət qədər məlumatlar verilir və onlara onlardan xarici ekspertlərin və yerli ekspertlərin həmin abidələri necə bərpa etməsi barədə ətraflı müzakirələr aparlar. Onu da qeyd etmək istəyirəm ki, hazırda tədbirin ikinci günündə fasilədir, çay, kafe fasiləsidir. Fasilədən sonra iclasın yekunu olacaq. Bir saatdan sonra təxminən iclas tamamilə yekunlaşacaq. Mən fürsətdən istifadə edib Şuşanın bugünkü havası ilə bağlı məlumat vermək istəyirəm. Bilirəm, bizə ayrılan vaxt azdır, amma onu qeyd etmək istəyirəm ki, dünən mənim geyimim fərqli olsa da, bugün Şuşada biraz hava daha soyuqdur. Bununla bağlı əynimi dəyişməli olmuşam, daha qalın geyimli olmuşam. Onu da qeyd edelim ki, görürsünüz, başqa televiziyalarda artıq burada işləyirlər, müsahibələr alırlar tədbirlə bağlı. Bəli, biz Realna məktəbin qabağındayıq, Şuşa Realna məktəbin qabağındayıq. Burada hava biraz soyuqdur, amma buna baxmayaraq Şuşada beynəlxalq konferans davam edir və bugündən etibarən beynəlxalq konferans yekunlaşacaq. Amma bu beynəlxalq konferansın yekunlaşması Şuşada tədbirlərin bitməsi anlamına gəlmir. Çünki həm də bu il Azərbaycanda Şuşa ilidir. Şuşa ili olduğu üçün Şuşada elə hər gün, demək olar, hər həftə müxtəlif beynəlxalq konferanslara rast gəlmək olar. Hələlik bizdən bu qədər. Növbəti efirə bugünkü iclaslarla, panel görüşlərlə bağlı ətraflı sujeti növbəti efirdə çatdıracaq. Hələlik bizdən bu qədər, söz sizdə. Təşəkkür edirəm Ceyhun ətraflı məlumata görə.